Müasir müsavat partiyasının sədri Hafiz Haciyev sürüşcülük haqqından məhrum edilib. Avtosfer.azın məlumatına görə, buna səbəb partiya sədrinin çoxsaylı ödənilməmiş cərimələrinin olmasıdır. Eyni zamanda o çoxsaylı qayda pozuntusuna yol verdiyi üçün cərimə ballarının sayı da sürüşcülük hüququnun məhdudlaşdırılmasına səbəb olub. Bu gün isə Hafiz Haciyevin Azadlıq prospektində daha bir qayda pozundusu edib. Belə ki, yol polisi əməkdaşları ona saxla işarəsi versə də, Hafiz Haciyev təbii sizlik göstərərək ərazidən uzaqlaşıb və maşını ofisin qarşısında saxlayaraq gedib. Polis əməkdaşları ərazidə onun axtarışına başlasalar da tapa bilməyiblər. Partiya sədrinin sürücülük hüququnun iyul ayının 27-sində məhdudlaşdırılmasına baxmayaraq, o hələ də avtomobil idarə edir.